Dostlar, hər birini salamlayıram. Devil May Cry oyununun 9-cu bölümündəyik. Bizim axırıncı adamımız Nero. O da işə yaramaz çıxdı. Nero ilə birinin söhbəti. Bunu da keçən bölümdən bilirik. Dante Nero keçməyini deyir. 16 May 1837. Bir ay əvvəl. Bu gücün özüdür. Hadi Trish. Vur. Qolu sinəsinə girdi. Qolu yox, belə çıxırı ətrafından belə. Siz bildiniz mən nəyə deməyə çalışıram. Yenə də heç bir təsiri yox. Yenə də. Şeytan qılıncı Sparta bu qədər buna dözə bilməz. Sizin üçün fərqli bir planlarım var. Siz ikiniz də mənə fərqli güclər verəcəksiniz. Beşiyin onları onu. Tamam. Kifayət eləyər. Deyək ki, artıq öz işə getmək vaxtı. Gözlə. Hələ mən sözünü qutarmamışam. Okey. Başqa bu zaman danışarıq. Deyək ki, mən belə fikirləşirəm ki, mən tək getməliyəm. Mən tək olacaq. Bu V kimdir görəsən? Çox maraqlıdır olur. Ay, günah gidək. Bəhs edir. Başlayaq. Looks like I overslept. Time for a warm up. Xoşuma gəlir, Nero, Dante, bilmizindən çox Dante. Dante-nin priyomları çoxdur. Həm də ki, yəni ki, hərəkətləri sürətlidir, yəni ki, istərsiniz. Düşək aşağı. Abi bunu aktardım ben. Çabuk.
Çalışıram heç bir xalı buraxdım. Biraz da gözləmişdim. Başka çıkın görün. Ayda yine bu. Abi nerede böyle? Onu akla saklıyorum. Ayda. Sen vuru tut. I'm bored. Gel. Bu da keşke. Yeri var. Devam edelim. I'm not a fan of ruins. Like my city's lively. Is it? That's not what I said. I saw the hero call. Axıra qədər yığmasaydıq əgər onda o həmən hissə quruyub qalır və biz ondan xala götürə bilmirik. Just gotta take it down. Bu da belə. Nəsə qarabı araba yerlərdən keçir, Allah haqqını xeyir eləsin. Yoxsa mən geri mi qalabilirəm, ay Allah. Deyəsə mən geri qalabilirəm. Yolların hamısı o qədər qarışıqdır ki, Delmi, Krayn, Dədə, Əsas, Maraqlı yerlərindən bunların hamısının qarışıq olmazdı. Sən aşağıdan hərəkət eləməliyik. Ah, buradan. Bu da belə. Gedir abi. Allah. Oh,
Mən bir yəni şeyə başa düşə bilmirəm ki, bu kartiyera nə ağımdan qorxa, yəni başqa bir fəndə yox kartiyera. Mən zələ yaraşar. Budur. Dante'nin geri silahının gücünü kaldırırım. Zayıf. Zayıf değil, ekordaki laf bile. Söyleyeyim ki, Urizen'den dövüşende. Eminli, Evori'ni, Ebonini. Yoksa, Evori'ydi, Ebonini, neydi? Ebonini, Evori olmalı, Zafir'in Rus silahlarına da. Kızlar. Ebonini, Evori. Benim silaha da ahtap var ya. Ah, siz çok ne kadar şey aldım var ya. Kalina M. Lady'in silahı da. Lady'in silahını götürdük. Gözü gömü yokuma oldu. Aa. Hiç ağlıma gelmez ya, Lady'in silahını buradan kapatalım. Gidelim. Burada geri hareketi yoksa buramı yukarı çıkırız. Biraz aşağı mı düşmeli? Yeni yolu səhv saldım. Gelsin yuxarı çıxmağım, yuxarı məndə yol. Tapa bilmirəm, yaxdım. Çıxdı, deyəm buradan. Ne iş edənsən? Dün bəlkə dedəm, fərqli bir şey taparım, fərqli bir yol. Yol buradır. Tut! Bravo. Yeri var. Ya, şüphes burası. Lazım idi. Heç həyatda çıxmağına peşman olmaq bu qədər. Əcayib bir şey bu oyun ərzində görməmişim. Onu indi çıxartdığını peşman elədim. Birinci dəfədir bu boss görürəm. Oldu.
biraz məzələndim sözün aslı. Yoxsa ular doğrudan deyirəm. Biraz məzələndik. Gedir irəli. Gonna collapse. Whoa. Hayda, bu kuşlar yine. Zivil bildim ki ben de patlayacağım. Yine ya. Ha şimdi boss geldi. Belə. Gedək irəli. Can a guy get a break? Just woke up from a long ass nap. Peki bu adam diyor her şey kadar bilmedi. Aha, boss söğüşüne geldi 100%. Görün. Devil Sports Bar bunlar alınıbdı. Abone verin, ne olalım, bunu olalım. Çok istifade edelim bir şeydi. Trickster, olalım. Süratle kaçıram, Swordmaster 100%. Bir de bunu alırım ben, Swordmaster. Kul olmadı. Az başka neyse deyip edeceğiz, yavaş yavaş alalım.
Oh, they're just gonna let me through. Boy, wouldn't that be the day. Ulan bugün günündədir. Verir mənim ağa devam et. Motosikleti olsun. Is it Halloween already? Bizim bayramı çatır. Sparta. Our costume looks a little big. Deyir ki, kostüm sən böyük göstər. Çox kast ola bilərdi. How about I take it in a little? Mən balacalıq haqqında nə fikirləşsən? Yəni ki, öz balacalığım deyil. Kavalera Angelo Black Knight. Yüzü boş olsun. Gəl, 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 gəl. Gəl. Oo. Nə oldu? Götür bunları. Nasıl edeceği ona göre kuşlar. Ne oldu? Bu kadar mezarlanmayayım da. Dante. Gerek kim odur? Buradayım, buradayım, buradayım. Ne oldu? Galiba. İçinden çıktı bu. Oho. Ne oldu abi? Trish içinde değil kızım. Buna ya. Trish'i kesmesin çalışır. Günaydın bebeğim. You okay? Yaxşı. I've been better. Biraz daha yavaş.
Dante, bu şeytan. Bu haqda danışma. Özünə fikir ver. Dante. Take care of Trish for me. Mənim üçün Trish'e göz qulaq ol. Dante gözlə. Kavalar əndə götdü, uş deyib. 100% təz silahımızdır, bax. 100%. Is left. Yes. And I don't think he can win. What was wrong? Galiba sapma, galiba samakla fikirləşmirəm. Bu şeydən kimdir? Sən hardan gəlsən? Vi. Urzen is not a demon. Urzen bir şeytan deyil. Deyir ki, mən bunu bilirəm, çünki mən də bir yer altındanam. My God. What are you then? Aman Allahım. It doesn't matter. I'm a shadow of my former self who lost everything. Deyir ki, mən bir deyir, kölgə olaraq hər şeyi bitirmiş biriyəm. I will tell you the story of my birth. Deyir, gəl sənə mən doğumum haqqında danışım. Və... Qutardı. Davam edirik millət, Yamato. Devam edelim. Bir may. Suffering defeat after defeat, that man's body was reaching its limit. Deyir, bir insan deyir, gün batımında deyir ki, bədən limitdəydi. Deyir, ama deyir, ölmək istəmirdi. Deyir ki, onu bitirmək istədiyi bir işi var idi. Bitirmək istədiyi iş isə qardaşını, ikiz qardaşını öldürmək idi. Məqlub etmə. Vezil, 100% bu. Dante. Dante. Vezil, da başqası olasıdır. Şu anda qolunu kəsdi, yamutudan ötürü. Deməli, bunun içində viperə doğdu. Bu Yamato'nun bədəninə sağlıqdır, vuruqdur. İçindəki pissə yaxşı cəhətlər ayrılıqdır. Deyək ki, haqqı bir şeytana çevirildi. Hə, Urizen belə oldu. İçindəki Urizen imiş. Bu da yaxşı tərəfi də V-dir. Gözləmirdim sözün açığı. Doğrudan gözləmirdim. Mənə maraqlıdır ki, görürsən bu necə olubdur. 15 yüyüm. 11:47. I've tried to hold together my crumbling flesh with what little demonic power I have left, but I'm approaching my limit. Deyona görə deyirəm, mənim limitim deyir var. Yola fikirdirəm. Regaining my human soul, I've realized the gravity of the crime I've committed. I've realized how important everything was. Demə hər şey dəyişməzsə. Everything I've thrown away in my pursuit of power. Is that why you went to find Dante? Deyir, ona görə sən deyir, Dante'ni axtardın, bundan ötürü. Hə, axmaq kimi. I thought that maybe he could change my... Maybe fix. Deyir, bəlkə də deyir ki, o elə eləyir ki, mən... Hər şeyi deyir, mənim səhvlərimi dəyişəm. Söylə mənə. Was this fool before you, right? Bu deyir, bir axmaq, zemrəm. I'm not your mommy, B. Mən zamanın deyiləm, B. Ya, buna da belə cavab gözləyəmiz. Uşaq saat dərdən danışır. Sən böyük bir oğlansan. Geyin. And you need to see this through. Deyir, özün deyə hər şey deyə görməlisin. Dante's görə bilirsin. War. Bu Dante müharibəsidir. Dante ürəkdir, Dante dəmin. Yeah, boy! Ona var, öz divizyon yazısındadır. Bizimlə deyə müharibə zat. Kabalər də altında.
öz hərəkətindədir kanka. Yeah boy. Nero var. Yoxuyak görə bu kavaləri. Oğuldu da. Baba. Hardan öyle geldin Dante? How's that for road rash? Geçe. Lastler. Başlayalım. Çok şeye de ihtiyacımız yok. Dostlar, misiyanı tərzdən başlatmalı olacaq, üzrü sayın. Keçdik buranı. Yadımdan çıxıb salmamışam. Kavalerini salmamışam, bitirmiş. Sorry. Belə. Bunu götürdük. Buradan da bir iki frem alaq çıxaq. Neysə. Bunlar hamısını almışıq. Kavaliyerdən alaq görə. Başlayırıq. Yeah, boy. Oyundayıq. Yeah. Eşek. Eşek. Bunun üstünü çıxartmaq neydi? Bir dakika birinin sinemini çıxardım məhv edin da. Çay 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 Yeri var. Doğrudan yeri var. Gidelim. Bir tane daha. Geç şu belakla kadar giderdi. Yeri var orada. Evet. Kim gelir? Senlik değil o. Həmişə bundan qaçmaq istəyirəm, qaça bilmirəm da. Bizimki budur. Sən çıxmamışdın, zilər o. Lesterli. Hazırım. Gidelim.
You need some blood, huh? Sıra qarın lazım. Deyə qan tapmalıyıq ki, oranı tabi. Görək. Ha, burada nəsə lazımdır. Necə eləyə bilərik? Fikirə şəkkürək. Demək qan burada. Parasiti götürək. Parasiti götürəndən sonra da. Əvvəlcə bura buraxıq. Səhv eləmirəm, bir təxminə yadımda qaldı deyə gəl. Ona deyəm təzdən nəyə qayıtdırar. Probable over fragment. Görək. Biz belə getdik, amma ki, qanı götürmədik. Biri qan lazım. Nəsə, yoxlayıq görək. Bu nədir? Refleksə bax da. Lazım idi. Dante'nin gücü. I was hoping I could just follow the groove, but they're not making it easy for me. Çıxmağına yox, ey. Thank you.
yuxarıda. Buna bak. Hazırdır. Qan açdıq. Əla. Bu geçsin. Post orada nə olacaq? Yəni, nə ola bilər? Bir dənəsinə doldu. Hamısına dolmalıdır. Kan geldi, kan gelmeye. Burası kan gelmeyenle. Yani ki ne oldu yani, kan geldi, ne oldu? Bize bir neşter aldı. O yüzden öyle vurdum ki yani ki tepki kırılmasın yaxşı kaldı olabilir. Etrafında ne var? Hayda yine bu. Ne vaxt bundan kaçmak istiyorum, kasa bilim doktorlar. İndi qaç qadanam, indi qaç qadanam. Bu da ikinci qan. Səhv eləmirəmsə, ikinci qan, bəli. Don't want to keep Mr. Demon King waiting. Got to pick up the pace. Aa, deyək ki, şeytan evi çox gözlətmir. Ona görə yolumuza davam etmək lazımdır, cənablarım. Yolumuza davam edirik. Burada nə var, burada heç nə. Bu ilə getməliyik, ha? Yox, geri qayıdır. Çıxış. Nəsə bu silah yürəyəmə yatmaq. Gold orb. Bəlkə də bir dalaşan lazım olar. Ano parasit.
burada. Yeah, it's on the tooth. Whoa, whoa. Two, three. Yaxşı ki bunu almış. Bəhsiniz. Havaldır. Capcom ona qədər fikir verirsiniz, doğrudan havaldır. Bu da dördüncü qan, üçüncü qan. Ya hamısını eləmiş. Burası aşağıda bir tane bir şey var. Ne bu qabaqda nəsə var idi, mənim qanama. Bir axı. Oradan sağa mı dönməliydik? Hə, millət? Gözləyirəm. Aşağı. Yol bizi hara apar? Bro, vurmamış aşağı, bro. Oh. Oh.
Geri qayıtma oldu. Deməsə mən hissikarlı geri qayıdır. Nəsə baş verir. Nəsə də baş verir. Mahniyə bax. Nə olur? Siz mənim canım. Görəsən nə olur? Alaq bunu. Bu heç lazım olas deyil. Usku görüm, o qədər şey var. Bunu alalım. Bundan istifadə edəm deyə bunu alalım. Hələ ki bəs edir. Olsa bu tutardı. Bura tanıdık ya. Hayda. Deyib bura deyilsə vaxtaya yadımdan çıxmayacaq mənim. Yenə evə gəldik, çıxdıq. Buna bax. Uçmuş evlərdir. Gəldik gör, hara çıxdıq. Ha, buradasın. Bir sən yerini çatmırdı, Griffon. Sən isə səhv olan nədir? Hey! Hey, Dante! Hey, Dante! The demonic power was activated in me once. When Vergil lovingly jammed this through my chest. Şeytanı gücləri belə asa bildisə də. Amma mən ona mükəmməl. Amma ki, mənim atam demə, rebellion qılıncını verdi. Sən nə fikirləşsən? İllər boyu evdə vuruşdum, gördüm. But who would have ever guessed? Amma ki bu sual həmişə mənim maraqlı qaldı. Bir bunu yoxlayacağım ağlıma gəlməzdi. Sən ağlını itiribsən, bu deyir ki şeytanı öldürə. Sən də kömək eləyəcəm. Yamada deyir şeytan çıxarırsa görə rebellion nə eləyəcək. Sən əsas Spartasan, doğrudan ne? Dəhşət. Dante. İt balası. Sən belə asanlıqla öləcəyini olsa bilmirdim. Hey, götür, hamısı səndir. Kazan Dante, kazan. Qələbə sənə.
yeni əfsanəvi şeytan qılıncı. Rebellion özümüzə qayıtdı. Dante. İndi gəl bura. Okay, okay. Görebilir misin? Görme. Görebilir misin? Görme. Hamısı sənin köylərindir, bax. Hamısı sənin köylərindir. Gəl, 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 gəl. Yenə bu. Bu da pes yamakla bir şey yaptı. Hayda bir bu olmuyor da bir bu olmuyor. Kırıldı. Kötü geldi. Nə oldu? Budu. All this time and you still don't get it. Bütün vaxt sən bunu yenə bilmədin da. Bu Vergil deyə sözünü. Əsl, sən başa düşə bilmədin. 15 gün, 12 gün olmaq. It has begun. İndi hər şey başlayır. Əsr hər şey indi başlayır. Nə baş verir? Pis xəbərdar, hamımız ışıq gedirik, tez.
its entirety. This inconvenience matters not. Dostlar, 9-cu bölümün sonuna gəldik. İnşallah 10-cu bölümdə görüşərik. Özünüzə yaxşı baxın.